لكن نتخيل أن الناس بيرضون عنا جميعا، لا. ارفع رأسك وقل أنا سلفي، ما في شيء. Günəş cümə günündən daha fəzilətli bir gün üzərinə doğmaz və batmaz. Günlər içində ondan daha üstünü yoxdur. Cümə günü elə bir canlı yoxdur ki, qorxu və təşviş içində olmasın. Niyə qorxub təşvişə düşürlər? Qiyamətin qopmasından qorxduqları üçün. Allah onlara bildirmişdi ki, qiyamət cümə günü qopacaq. Hər cümə günü cinlər və insanlardan başqa bütün canlılar təşviş və qorxu içindədir. Yəni onlar qəflət içərisində olurlar. Halbuki biz bilirik ki, qiyamət məhz cümə günü qopacaq. Lakin insanların çoxunda cümə günü qiyamətin qopması ilə bağlı bir qorxu görməzsən. Lakin biz Muhammed Peyğəmbərin Allahın salamı və salavatı onun üzərinə olsun, ardıcılları artıq bilirik ki, qiyamət qopmadan öncə müəyyən əlamətləri var və bu əlamətlər baş verməyincə qiyamət qopmayacaq. Nə qədər ki, bu əlamətlər baş verməyib, biz bilirik ki, qiyamət hələ qopmayacaq. Bu məqama diqqət yetirin, ey qardaşlar. Biz qiyamətin cümə günü qopacağını bilirik. Onun nə vaxt qopacağı barədə elm isə Allah qatındadır. Lakin biz Peyğəmbərin sallallahu aleyhi və səlləm xəbər verməsi ilə bilirik ki, ondan öncə əlamətlər baş vermədən qiyamət qopmaz. Peyğəmbərin xəbəri isə doğrudur və vəhidir. Beləliklə, biz qəti şəkildə əminik ki, həmin əlamətlər baş vermədən qiyamət qopmayacaq. Əlavə olaraq, Əbu Davudun və başqalarının rəvayət etdiyi hədisdə deyilir, cümə günü elə bir canlı yoxdur ki, sübh açılan vaxtdan günəş doğana qədər qiyamətin qopmasından qorxaraq qulaq kəsilib gözləməsin. Diqqət yetirin. Yəni, görünən odur ki, Allah daha yaxşı bilir. Qiyamət bu vaxtda qopacaq. Bu vaxtda qopacaq. Sübh açıldığı vaxtdan günəş doğana qədər olan müddətdə. Çünki Peyğəmbər Allahın salamı və salavatı onun üzərinə olsun buyurmuşdu. İnsanlar və cinlər istisna olmaqla bütün canlılar sübh açıldığı vaxtdan günəş doğana qədər qiyamətin dəhşətindən və təşvişindən qorxu içində, həyəcanla gözləyərlər. Bəli. Əziz izləyicilər, videonu bəyəndinizsə, abunə olub bizə dəstək ola bilərsiniz.